Mən Əhmədov Elçin, İqtisadi İnkişaf və Sosial Tədqiqatlar Mərkəzinin yeni layihəsində sizi salamlayıram. İlk olaraq mərkəzimiz haqqında məlumat verim. Mərkəzimiz 2009-cu ildə fəaliyyətə başlamış, sosial-iqtisadi inkişaf, maarifçilik, regionallarda sahibkarlar mühitin formalaşması və sosial problemin həllinə dəstək layihələri həyata keçirdir. Əslində bu podkast layihəmiz də bu missiyanın bir hissəsidir. Bu podkast vasitəsilə müxtəlif istiqamətlərdə fəaliyyət göstərən dəyərli insanları layihəmizə dəvət edib bir yerdə düşünüb, bir yerdə öyrənməyə çalışacağıq. Bu gün də ilk qonağımız var. İlk qonağımız Müşfiq Ötkündür. Müşfiq Ötkün dəyərli alimimiz və filosofumuzdur. Müəllim, necəsiz? Sağ olun, üçün yaxşılıqdır. Sən necəsən? Sağ olun müəllim. Sizi burada görmək xoş oldu. İlk olaraq sizlə daha öncə bir neçə mövzulara toxunmuşduq. Evet. Daha aktual mövzulara toxunmuşduq. Bu gün də daha da aktual mövzulara toxunacağıq. Gündəlik iş həyatında müxtəlif insanlarla kommunikasiyada oluram, müxtəlif rəhbərlərlə görüşürəm, müxtəlif komanda üzvlərlə görüşürəm. Hətta ətrafımdakı insanlardan da fərqli hekayələr, fərqli situasiyalar, fərqli problemlər eşidirəm. İnsanlar anlayıram ki, İşini sevir, amma iş mühitindən uzaqlaşmaq istəyir. İş mühitində yaşadığı problemlərlə. İlk olaraq belə deyim, iş mühitində əxlaq nədir? Əxlaq ümumiyyətlə nədir? Və yaxud da ki, etik davranış qaydaları dediyimizdən əxlaq davranış qaydalarımız eynidirmi? Bu mövzulara bir başlayaq. Burada bir terminoloji qarışıqlıq var. Əvvəla məsəl üçün etika əxlaq haqqında elmdir. Bəli. Bu mənada etik qaydalar, əxlaqi qaydalar bunlar sinonim sözlərdir, İndi iş yerindəki əxlaqla evdəki əxlaq arasında və ya başqa insanlar arasında əxlaq arasında da mahiyyətcə bir fərq yoxdur. Olmamalıdır da. Bəli. Sadəcə olaraq bizim həyatımız, ictimai həyatımız son əsrlər də, indisində keçmişdə də belə olub, amma indi son əsrlər iş həyatı biraz artıbdır insanların. İnsanlar əvvəllər özləri üçün işləyirlər çox zaman. Məsələn, ovçuluqla məşğul olurdular, ya əkinçiliklə məşğul olurdular. Demək olar ki, insanın iş həyatı onun özü və ailəsi ilə bağlı idi. Bəli. Amma indi korporasiyalar var, çox böyük şirkətlər var və çox fərqli yerlərdən insanlar gəlib işləyirlər. 10 nəfər yox, məsələn, tutam ki, əvvəllər bir emalatxanada və ya bir sexdə uzaqıb 3 nəfər, 5 nəfər işləyərdi, çoxsu da ailə üzvləri olardı. İndi çox böyük şirkətlər var, çoxlu sayda, minlərlə insanlar işə götürürlər və iş həyatını təşkil edirlər də burada. Və yeni situasiyada bir dənə dəyişən o olub ki, dəyərlərimiz dəyişib bizim. Və insanlar ənənəvi olaraq, ənənəvi cəmiyyətlərdə, məsələn, Allahın razılığını almaq üçün yaşayırdılarsa ki, əxlaq budur, indi insanlar karyera üçün çalışırlar. Və bu karyera həvəsi, uğur qazanmaq, bu insanı insanın canavarına döndəribdir. Bu mənada iş həyatında hamı bir-birinin düşməninə çevrilib, hamı bir-birinin rəqibinə çevrilib, bir pozisiya qoyurlar, vakansiya, hamı ora belə canavar gözü ilə baxır. Heç kim baxmır ki, mən buna layiqəmmi, layiq deyiləmmi? Artıq belə bir özünü dəyərləndirmə falan yoxdur. Allaha ümid yoxdur ki, mənə Allah bir şey verəcəksə, onun qabağına keçən olmaz. Mənə bir şey verməyəcəksə, ondan ötürü həyəcanlanmağa da dəyməz. Amma insanlar çox böyük həyəcanlanma keçirirlər. Bu pozisiya mənə gələcəkmi, gəlməyəcəkmi? Və yarış içərisindədirlər bir-biri ilə. Bu, əxlaqsızlığın təməlini yaradır. Bütün münasibətlər bundan sonra korlanır. Ki, insanlar nə üçün yaşayırlar, bu dəyişibdir. Ona görə də, məsələn, burada bir çox maraqlı əxlaqsız nöqtələr yaranır. Məsələn, sən aşağı pozisiyadasan, kimsə səndən yuxarı pozisiyada, sən ona adekvat
münasibət bəsləyə bilmirsən. Sənin fəlsəfi təməlin imkan vermir ki, sən ona adekvat münasibət bəsləyəsən. Sən fikirləşirsən ki, o daha uğurlu bir adamdır, nəsə onu bir tapşırıblar ya bir şey eləyiblər, o gəlib keçib sənin üstünə və sən ziddiyyətdə olan sinif kimi hardasa ona nifrət edirsən, hardasa ona paxıllıq edirsən. O da bunu hiss eləyir və eybəcər bir mühit yaranır. Məsələn, Türkiyədə çox maraqlı bir şərq fəndinə rast gəldim. Dil fəndidir. Məsələn, onlar müdürüm deyirlər, şefim deyirlər, hocam deyirlər. Bu çox önəmli bir trükdür, mənə elə gəlir və çox şərqin kəşfidir bu. Türklər də şərq xalqıdırlar. Müdürüm deməklə, rektorum deməklə, hocam deməklə sən özünlə onun arasındakı paxıllıq imkanını ləğv edirsən. Yəni mən səni özümdən üstün rəisim kimi qəbul eləmişəm. Şefim kimi qəbul eləmişəm. Bu çox önəmli bir mənsubiyyət şəkilçisidir. İmkan vermir ki, sonra sənin psixikanda bir rəqabət hissi formalaşsın. Sən ona paxıllıq eləyəsən, hirslənəsən. Müdürün arxasıca məsələn danışarlar, adətən işçilər. Bir Yapon şirkətində hətta bir otaq düzəltmişlər, orada müdürün müqəvvasını da qoymuşlar ki, işçilər hərdən bir girib söyə bilsinlər, vura bilsinlər o müqəvvanı ki, ürəkləri boşalsın. Psixoloqlar belə bir yöntəmə üst tutublar. Niyə görə? Çünki bu nifrətin kökünü müasir dünya görüşündə kəsə bilmirlər də. O daha uğurlu bir adamdır, mən aşağıdayam, o mənim maaşımı müəyyən edir, mən də onu gözləyirəm. İnsanlar da Allahdan gözləmirlər. Ona görə böyük bir həşir içindədirlər. Mən də ömrümün böyük bir hissəsini təxminən elə yaşadım. Ona görə bunları çox yaxşı bilirəm. Ki, Hanna baxdım ki, bütün bunlar hamısı rəislərə paxıllıq eləməkdir və öz muradını Allahdan gözləməməkdir. Bu, elə bir situasiya gətirib çıxarır ki, sən əxlaqi münasibətlər qura bilmirsən iş yerində. Əxlaqi münasibətlər o vaxt yaranır ki, sən bilirsən ki, Allah səni gətirib bura və bu pozisiyada sən xidmət göstərirsən. Bu pozisiyada Allaha xidmət göstərirsən. İnsanlara xidmət göstərmək dolayısıyla Allaha xidmət göstərirsən. Rəisinə, müdürünə, imperatoruna xidmət göstərmək dolayısıyla Allaha xidmət göstərirsən. Bu şuurdasansa, o zaman sənin olduğun iş yerində əxlaqi münasibətlər olur və səni həyəcana qapılmırsan. Bunu harda öyrəndim? Bunu mən daha çox Konfutsiyadan öyrəndim. Bilirsən, kitab yazmışam onun haqqında. Konfutsi məsələn bir yerdə deyir ki, bu adama deyir, heç hələ vəzifəni verməyiblər. Neçə vaxtı həyəcandan öldürür özünü. Bununla necə xidmət göstərmək olar? Yəni, ürəyin buz kimi olmalıdır. Necə xidmət eləyə bilərsən sən belə adamla göyə, o göy deyirdi Tanrı əvəzinə də, necə xidmət eləyə bilərsən ki, sən hələ işi almamsan, indidən həyəcan keçirsən ki, bunu mənə verəcəklər, yoxsa mənə verməyəcəklər bu işi. Bu yaramazlıqdır, bu nəfsin qurbanı olmaqdır. Və başqa bir yerdə bir işçini misal çəkir Konfutsi ki, bu adam 3 dəfə vəzifəyə gətirilib, 3 dəfə də çıxardılıb. Hər dəfə də səbirlə və nəzakətlə onu əvəz eləyəcək adama işinin özəlliklərini öyrədib çıxıbdır. Əxlaqa baxa. İndi məsələn kompüteri silib çıxanlar var ki, məndən sonra qoy dağılsın hər şey. Mənə ki, işdən atdılar. 3 dəfə bunu dəvət ediblər. Görünür ki, əlacları olmayıbdır. 3 dəfə də çıxarıblar. Hər dəfə də onu əvəz edəcək adama səbir və hörmətlə işinin incəliklərini, püf nöqtələrini izah edib çıxıbdır. Bax, Konfutsiyaya görə iş əxlaqı belə olmalıdır. Yalnız göyə xidmət eləyən, Allaha xidmət eləyən, öz işində özünü məbəddəki kimi hiss eləyən, ibadətdəki kimi hiss eləyən adamın işdə əxlaqı olur. İndiki şəraitdə ki, hamı bir yarış içindədir, karyera yarışı, sivilər falan, bu dəlixanadır.
Bu hamının düşməni vəzifəsinə, pozisiyasına qoyur. Bu vəziyyətdə sən istəsən belə əxlaq yarada bilməzsən. Yeri gəldi bunu da deyim. Məsələn, Marksizm özü də çox əxlaqsız bir fəlsəfə yaradır. Siniflərin mübarizəsi əslində sinfi düşmən yaradır insanlardan. Və o düşüncə indiyənə kimi dünyada var. Bilirsən də, məsələn, orta əsrlərdə dini dünya görüşü idi. İnsanlar fikirləşirdilər ki, Allah insanları bu pozisiyalara qoyub. Məsələn, hətta sizə deyim ki, bu Yunan fəlsəfəsində stoiklər olub. Stoisizmdə, Epiktet falan, Zenon. Və bu stoiklər deyirdilər ki, əgər Allah məni kölə olaraq dünyaya gətiribsə, demək burada bir hikmət var. Mən kölə olaraq sevinə-sevinə işləməliyəm. Bunu özümə dərd eləməməliyəm. Taleyi dəyişdirməyin yolu yalnız bu cürdür. Və bir çox Yunan filosofları kölə olublar, köləlikdən çıxıblar. Köləlikdən də səni Tanrı çıxaracaq deyirdilər. Amma sən zəhərli şəkildə işləməməlisən. Mən gəncliyimdə bir şeyə fikir verdim, bir institutda işləyirdim. 2 dənə süpürgəçi vardı orada. 2 xadimə var idi. Onlardan biri harda məni gördü, təkcə məni yox, hər kəsə də belə təbəssümlə, belə bir salamlamaqla, bir iltifat göstərirdi. Nə bilim, çay mı gətirsin, bir şey mi nəsə. İşi deyildi o. Həqiqətən insan onu görəndə ürəyində dua edirdin o adam üçün də. Bir başqası isə çox təhqir olunmuş şəkildə işləyirdi. O da o laboratoriyaları təmizləyirdi. Bizə baxırdı, hirsli idi. O fikirləşirdi, bir dəfə danışdırdım onu. Fikirləşirdi ki, bax, mən oxumamışam. Mən oxusaydım, mən də sizin pozisiyada olardım. Mən tale imkan vermədi oxumağa. Ona görə də onun əməlindən toksiklik yağırdı. O sanki lənət oxu yox işləyirdi orada. Çox əcaib bir şeydir. 2 eyni pozisiyada yaşayan insan, birisi dua qazanırdı insanlardan, o birisi isə zəhərini tökürdü hər gün işə. Fikirləşirdi ki, onu nə ilənsə, onu məhrumiyyətə buraxıbdı Allah. Əslində Allaha küskün idi. Əgər sən oxuya bilməmisənsə, sənin taleyini belə yazıblar. Sən gülümsəməlisən və şükr eləməlisən. Bax, indi Quranda bol-bol şükr eləyin ayəti də ki, bol-bol şükr eləyin, bəlkə nicat tapanlardan olasınız. O, əxlaqın yaranması üçün təməldir. Şükr eləməyən adamın əxlaqı olmur. İş yeri də belə. Bəlkə mən biraz uzun danışdım. Demək olar ki, bütün konsepsiyanı verməyə çalışdım. Sizin Konfutsi kitabını mən oxudum. Orada Konfutsunun bir dənə cümləsini qeyd eləmisiniz ki, özünü idarə edə bilən insan dünyanı idarə edə bilər. Biz bəzən situasiyalar qarşısında özümüzü itiririk, özümüzü idarə edə bilmirik və yaxud da ki, hansı reaksiyalarla qarşı tərəfi əks hücum eləyəcəyimizi də bilmirik. Bununla da biz sıxıntılarla üzləşirik. Mən bir dənə sual verim. Biz situasiya qarşısında susmalıyıqmı, yoxsa həqiqətləri deməliyik? Yəni susmaq qızıldır prinsipi də var və yaxud da ki, bir dənə belə bir şey oxumuşdum. Dedi ki, bir dənə alim idi. Dedi, yalan onsuz da günahdır. Yəni yalan müzakirə açıq deyil. Yalan günahdır, haramdır. Amma hər doğrunu da demək lazım deyil. Anladım. Qəşəng sualdır. Məsələ burasındadır ki, şəri xeyirlə qovmaq olur. Şəri şərlə qovmaq olmur. Əgər sən olduğun yerdə istəyirsən dünyanı gözəlləşdirəsən, gerçəkdən özünü gözəlləşdirməyə başla. Dünyanı dəyişdirməyin yolu özünü dəyişdirməkdən başlayır. Dünyanı gözəlləşdirməyin yolu, işıqlandırmağın yolu özünü işıqlandırmaqdan başlayır. Kör kora kör deməsə bağrı çatlar deyən bir söz var. Tutalım ki, birisi görür ki, onun rəisi yaxud başqa birisi ədalətsiz davranır. Zalımlıq edir.
Sən də durursan o zalıma deyirsən ki, sən zalımlıq eləyirsən. Sən doğru hərəkət eləmirsən. Bundan sonra geri o işdən çıxasan da. Elə deyilmi? Bəli. Amma inanın ki, sizin səviyyəniz, ruhani səviyyəniz olsa, siz ona belə baxıb gülümsəyə bilərsiniz. O utanar sizdən. Səhərsi gün ya sizi işdən çıxarar, ya da özünü düzəldər. Bax, mən deyəndə ki, qaranlığı işıqla qovarlar. Qaranlığı qaranlıqla qovma mümkün deyil. Sən qaranlıqsan, qaranlığa lənətli sözlər deyirsən. Heç bir şey baş verməyəcək orada. O da səni lənətləyəcək, onun da imkanları çoxdur, səni çıxarıb atacaq. İş yerinə gələn başqa bir adam yenə o ağır vəziyyətlə üz-üzə gələcək. Ətrafımızı, həyatımızı işıqlandırmaq, transformasiya etmək üçün bizim müdrikləşməkdən, kamil olmaqdan başqa çarəmiz yoxdur. İşıq insana dönüşməli. İşıq insanın birinci ailəsində xoşbaxtlıq yaranır. Sonra o nur yayılır qohumlarının arasına, qonşularının arasına. Hamı sevir ki, bu adam bu var, qonşuluqda var, dürüst adamdır. Ondan sonra xeyirxah adamdır. Qohumlar, evdəkilər, huzur yaranır. O adam işlədiyi yerdə də huzur yaranır. Başa düşürsünüz? Mən bunu nə olduğunu bilirəm, bildiyim üçün deyirəm. İnsan, təmiz insan, dürüst insan, gözəl insan harda yaşayırsa, orada xoşbaxt bir nəsil çiçəklənir, deyirdi Budda. Konfutsuda da var bu söz, eynən. Məsələn, bir yerə tələbəsini göndərirlər, onu işləməyə. O dövlət qulluğuna adam hazırlayırdı da, bilirsinizmi? Və ona deyirlər ki, onun gedəcəyi yer, kənd, çox kobud adamlarla ibarətdir. Kobud və hardasa əxlaqsız adamlardılar. Və Konfutsu deyir ki, nəcib insan ora gedəcək də, ora elə qaranlıq da qalacaq. Nəcib insan getdiyi yeri işıqlandırır. Başa düşürsünüz? Bütün bu Avropa fəlsəfəsi falan, bunlar ədalət axtarışındadılar, sistem axtarışındadılar, kameralar axtarışındadılar, nəzarət axtarışındadılar. Amma şərq isə deyirdi ki, dünyanı düzəltmək üçün işıq insan yetirmək lazımdır. Bir çoxları müsəlman nə olduğunu da bilmirlər. Bilirsiniz müsəlman nədir? İşıqlı insan deməkdir. Məscidə abunə olmuş, nə bilim, o ritualları yerinə yetirən, müxtəlif geyimlər, xarici biçimə diqqət edən ki, baxma görürsün, mən müsəlman oxşayıram. Yox. Allah deyir, istəyirəm ki, cəmiyyətdə az bir qism ədaləti və doğrunu nişan verən insan olsun. Allah Quranı da göndərəndə hamı üçün demir, müttəqilər üçün bir rəhbərlikdir deyir. İsa Peyğəmbər deyirdi ki, siz dünyanın duzusuz tələbələrinə. Duz çox olmur. Amma o xoreyi dada gətirir. Yəni, Allah naiv deyil. Allah bilir ki, bu insanların çoxu bilmir və bilməyəcək də. Allah bunu dəfələrlə vurğulayır. Lakin insanların çoxu bilməz. İndi o çoxu hamısı həccə gedir məsələn. Yaxşı adamlar da var ya, həccə gedənlər. Sadəcə deyirəm, sonra yozurlar ki, şu müəllim belə dedi. Yox. Amma tülkü həccə gedənlər də var. Bəli. O çoxlu. Amma Allah deyir ki, insanların çoxu bilmir. Allahın umudu onadır ki, cəmiyyətdə həmişə bilən adamlar olsun. Ədaləti, dürüstlüyü təmsil eləyən işıq insanlar olsun. Müsəlman işıq insan deməkdir. O düşdüyü yeri işıqlandırır. Düşdüyü yerdə anlamsız təbliğatla məşğul olmur. Düşdüyü yerdə insani münasibətləri hüzura çatdırır, gözəlliyə çatdırır. İnsanları xeyir əməllər eləməyə təşviq eləyir. Belə bir ruhlu insandır. Konfutsu da bunu belə görürdü. Budda da bunu belə görürdü. Bütün şərqi müdrikləri bunu belə görüb ki, insan düşdüyü yeri işıqlandırır və qaydaq yenə də sizin sualınıza ki,
Biz buna cavab verməliyikmi? Cavab vermək də olar, verməmək də olar. Sənin əsl cavabın sənin sifətindir. Sənin əsl cavabın sənin daxili aləmindir. Bizlərdə belə bir misal var. İlan ulduz görməsə ölməz. Bilmirəm, ya ay ulduz görməsə ölməz deyirlər. Həqiqətən şər də işıqlı insan görməsə ölmür, vallahi ölmür. Şər şərlə boğuşur, elə bil. Yəni şər də diskomfort hiss edir şərdən. Bu qaranlıqdır, egoist bir insandır. O biri egoist adamdan yara alır, incir, narahatçılıq hiss edir, diskomfort hiss edir, söyür, deyir ki, səbəb səndədir. Mən ona dedim, amma sən vəziyyəti transformasiya eləyə bilmirsən. Sən işığa dönüşməyənə qədər sən dünyanı gözəlləşdirən qüvvə ola bilməyəcəksən. Allah insana ruh verib, ruhun çox böyük potensiyası var. Bax, bunu anlamaq üçün Məhəmməd Peyğəmbərin həyatına baxın. Adam başladı ətrafını transformasiya eləməyə. Hop gördülər ki, sayları artır bunların. Ondan sonra narahat oldular. Qərara gəldilər ki, qovmaq lazımdır bunları şəhərdən. Say artmasaydı, deyəcəkdilər ki, onsa dəli deyirdilər də. Deyəcəkdilər ki, hədə bir nəfər də. Fikir verməyin ona. Say artırdı. Təsir gücü artırdı. Eyni şeyi mən Nuh haqqında ayələrdə də gördüm. Nuh'a gəlib deyirdilər ki, nə danışırsan sən bu tələbələrlə? Nə öyrədirsən? Onu öyrədirsən ki, biz pisik. Axırda dedilər, yığma yağma bu cəmaatı. Öyrətmə ginən. O da deyir, mən qovmalıyam bu cəmaatı. Başa düşürsünüz? Yəni, işıq insan yaranır və bu işıq insanın təsiri yaranır. Və axırda Nuh Allaha müraciət edir ki, məni bunlardan qoru ginən da. Başa düşürsünüz? Başa düşdüm. Və sistem budur ki, insanda belə bir imkan var. İnsan 2 dəfə doğur. Bir dəfə anası doğur onu. Bir dəfə də Allah onu ruhdan doğur. Əgər o ora gəlirsə, Allaha sarı gəlirsə, o elə bir, bax, məsəl üçün, müsəlmana deyilir ki, get xeyir əməllərlə də. Xeyir əməllər eləyə, sən üst səviyyədə xeyrə dönüşməlisən. Sənin yolun da budur, hədəfin də bu ilə belirlənir. Sən başlayırsan məşq eləməyə. Məsələn, imkansıza, yolda qalana falan, bir xırda gücün çatdığı qədər xeyir edirsən ki, günlərin bir günü sən xeyrin özünə dönüşəsən. Sənin nəfəsində, sözündə, baxışında, susmağında şəri qovmuş olur. Dünyanı işıqlandırmış olur. Belə bir insanı kəşf edib şərq. Bu insanla danışırdı Konfutsi. Bu insanla danışırdı Zərdüşt. Biz o insanı doğmalıyıq. Hər kəs özündə bunu doğmağa çalışmalıdır. Buna bəlkə bir 20 il vaxt sərf eləmək lazımdır. Bizim məktəblər bizi iş həyatına hazırlayır. Bizi insanlıq həyatına hazırlamır. Bəli. Bu bir keçiləcək bir yoldur. Bunu insanlar eləməlidirlər, eləmirlər. Az adam da bilir ki, belə bir şey var. Müəllim, siz dediniz ki, insan bir işıq olmalıdır. Psixoloqların belə bir sözü var. Deyir, oturduğunuz adamlara 5 dənə insana fikir verin və onların ortalama bir insan olursunuz. Onların xəssiyyəti, davranış şəkli sizə keçir avtomatik olaraq. Belə bir sual verir. Məsələn, bizim deyəlim ki, bir dənə şöbədəyik. 8 işçi var. 7-si fərqli əxlaq sahibi olanlardır və ya əxlaq sahibi olmayanlardır. Orada mən işıq mı olmalıyam? Yoxsa o yeri tərk eləməliyəm ki, o mənə, onların enerjisi mənə vurmasın. Çünki yəni dində də belə bir şey var ki, elə insandan oturdurun ki, sizi Allah xatırlatsın. Bəli, çox gözəl, çox gözəl sualdır. Nə etmək? Bunun ayələri var. Bunun ayələri var. Məsələn, həkimlər sizə deyirlər ki, xəstələrlə oturub durmayın. Yoluxacaqsınız. Oturanda, duranda da maska ilə olun orada. 5 dəqiqə danışdınız, çıxın həmən otaqdan. Elə deyil? Eyni şeyi Quran ayəsində deyilir ki, yalnız işlə bağlı əlaqədə ola bilərsiniz. Kafir, yəni qəlbi möhürlənmiş insan deməkdir bu. Başqa dində olan adam demək deyil.
Başqa dində olan adam qəlbi işıqlı ola bilər. Bəli. Allah zaten Quranda deyir ki, biz çox peyğəmbərlər göndərmişik yer üzünə. Bu işığı sənə yeni bir şey demirik. Məhəmməd peyğəmbərə deyir. Kafir qəlbi möhürlənmiş axmaq adam deməkdir. Duymur qəlbi ilə, heç nə hiss eləmir. Onlarla oturub durmayın. Onların səviyyəsinə enə bilərsiniz. Əksinə, mömin, işıqlı insanlarla yoldaşlıq edin. Onlardan işıqlı fikirlər götürə bilərsiniz. İşığın özü ilə yoluxa bilərsiniz. Məsələn, peyğəmbərlər gələndə həmişə ətrafına insanlar gəlirdilər. Həmzə kimi adamlar gəlirdilər. İmam Əli kimi adamlar gəlirdilər. Ya, o işıqlı adamlar ona görə cəlb olunurlar ki, işıq var idi ortada. Yəni, bu adamlardan ehtiyatlı olun. Yaxşı adamlarla oturun durun. Amma həkimlərin özləri gedirlər xəstələrlə təmasda olurlar. İşidir deyə. Çünki onlarda immunitet var. Kamil insan yaramaz adamla kontaktda ola bilər və yoluxmaz. Onda artıq immunitet yaranıbdır cəhalətə. O cəhalətdən keçib gəlibdir. Sən hələ cəhalətdən çıxmamısansa, müdriklüyə çatmamısansa, asanlıqla daha şiddətlənə bilər səndə cəhalət. O cahil adamın təsiri ilə. Məsələn, oturarsan bir qumarbazın yanında, o sənə deyər, təzə bir sayt açılıb, sən belə 50 manat qoydum, 250 manat qazandım. Sən hələ sağlam deyilsən, nəfsin o dəqiqə oynaya bilər. Qoşula bilərsən ona, səni də bədbaxt elədi. Və ya birisi oğurluğa nətər dəvət edirlər. Bir o birisini deyir ki, bax, məndə də pul yoxdur, ay gedək filan yerdən götürək. O da baxır, yəni şiddətinə rahat yoluxa bilir. Amma insan Allahı dərk eləyibsə, insan müdrikləşibsə, onun immuniteti var. O ehtiraslı, xəstə, nəfsli adamlarla, yəni nəfsi xəstə adamlarla təmasda olanda belə yoluxmur onlara. Əksinə onlara doğru yolu göstərə bilər. Ona görə burada məsələ bundan ibarətdir ki, İmmunitimizi artırıb o mühitə getməliyik. Sən əgər müdrik deyilsənsə, girmə bura. Baxın, indi çox təhlükəli bir tendensiya var. Hamı psixoloq olmağa çalışır. Hamı mentor olmağa çalışır. Çox təhlükəli görürəm. Bir çoxlarının həyatına baxıram ki, mentorluq eləyə-elə öz həyatını məhv edir. Həyatı məhv olur, ailəsi dağılır. Burada mən əlaqə görürəm. Çünki sən özünü bir yerə çıxarmamış. Yəni, bizim atalar sözü var, özünə umacuma bilməyən başqasına ərişdə kəsməyə qalxmamalıdır. Sən özünü hələ sağaltmamış, bu işlərə girmə. Bunun cəzası olur. Başa düşürsən? Başa düşür. Sən sağlam deyilsənsə, həkim deyilsənsə, adam sağaltmağa girmə. Əksinə daha da xəstələnə bilərsən nəticədə. Çünki sən gördüyün işin mahiyyəti yalançılıqdır. Ona görə bu Allahın qanunları mütləq səciyyə daşıyır və müdrik deyilsinizsə, Allahın reseptinə uyğun olun ki, kafir insanlarla, əxlaqsız insanlarla olan mühiti tez tərk eləməyə çalışın. Nəzakətlə tərk edin. Belə qara qışqır, məni hara gətirmişsiniz falan, burada araq içirlər. Elə hayküy salmaq lazımdır. Təbəssümlə, gülümsəyə bir eksküz alıb çıxmaq lazımdır. Müşfik müəllim, bizim indiki yeni işə başlayan gənclərimizə, universitet bitirən gənclərimizə, hamısı siz demişkən ancaq karyera fikirləşir. Mən kiçik mütəxəssis olum, aparıcı olum, bölmə rəhbər olum, şöbə rəhbəri olum. Yolları budur və müxtəlif yollara əl atırlar, həm yaxşı, həm pis. Onlara məsləhətiniz nədir? Çox gözəl. Sən də çox gözəl suallar verirsən həmişə. Ruhun təmizdir deyə. Çox sağ olun. Səninlə yaxşı podkastlar aldıq bizdə. Məsələ burasındadır ki,
o uşaqlar savadın qayğısına qalırlar. Mənim bu sertifikatımda olsun, o sertifikatımda olsun. Mənim ağlım bu şeyləri bilsin. Bunlar lazımdır. Amma bunlardan daha önəmli bir şey var. Mütləq xeyir əməllərlə məşğul olsunlar. Oxumağa xərclədikləri efor qədər, səy qədər xeyir əməllərlə məşğul olsunlar. Sizin taleyinizi parlaq edən o olacaq. Bu çox önəmlidir. Bütün insanlıq xeyir əməllərdən başlayır. Xeyir əməlin yoxdursa, sən inkişaf eləyə bilməzsən. Ona görə taleyinin işıqlanması bundan başlayacaq. Xeyir əməllərini artırsınlar. Onlar xidmətə hazırlayırlar özlərini. Onlar karyeraya ona görə girmirlər ki, bunu anlamalıdırlar ki, zəngin kvartaldan ev alacaqlar, lüks maşınları alacaqlar, dünyanın bütün 5 ulduzlu otellərini gəzəcəklər ki, əslində bunun üçün bu dəqiqə çalışırlar. Bu rəzalətdir. Siz ona görə oxuyursunuz ki, siz bu dünyanı gözəlləşdirəsiniz. Allahın işçisi olasınız. Hansı iş yerində işləməyinizdən asılı olmayaraq. Siz yer üzünə ədalət, mərhəmət, gözəllik dağıdan, paylayan bir varlıqlar olacaqsınız. Siz hansı işdə işləməkdən asılı olmayaraq, siz o işinizdə ibadətlə məşğul olacaqsınız. Sizi ilə təmasa gələn adamların üzü gülüb gedəcək. Çünki siz onlara disharmoniya aşılamayacaqsınız. Sizin hər əməliniz, ədalətlə işləyən adamın hər əməli Allah səni sevir mesajıdır. Başa düşürsünüz? Yaşamaq çox gözəldir. Bəli. Yaşamaq çox belə romantikdir hətta, çox ləzzətlidir. Biz bu yaşamağın ləzzətini öldürmüşük. Özümüzün egoizmimizlə, özümüzü dünyadan, insanlardan ayırmaqla, hamıya özümüzü düşmən eləmişik. Bütün insanlarda potensial rəqib görürük bir-birimizə. Halbuki göy altında hamımıza yer var və Allah bizi dərəcələrlə fərqli yaradıbdır. Hərəmizin öz yerimiz var, öz xidmət sahəmiz var. Deyir, mən sizi dərəcələrlə fərqli yaratdım ki, biriniz o birini işə götürsün. Heç məsələ insanlar biri o birisindən üstünlük görməzlər. İndi elə təlqin edirlər ki, qərbdə, sən heç kimdən əksik deyilsən. Niyə? Bəlkə kimdənsə əksiksən? Nə vaxt biz belə xəstələndik? Bu nə təhlükəli bir ideyadır. Sən heç kimdən əksik deyilsən. Niyə ki? Məndən çox-çox üstün filosoflar olub yer üzündə. Mən axmağammı ki, bunu görməyim? Məndən çox-çox xeyir əməllər eləmiş, çox-çox təmiz ibadətlər eləmiş oğullar, qızlar olub yer üzündə ki, mən onların əllərinə su tökməyə layiq deyiləm. Mən bunları, bu faktı necə görməzdən gələ bilərəm? Mənə bu lazımdır. Bu hədsizlik, həddini bilməzlik. Adamlar aşılayırlar bunu. Sən heç kimdən əksik deyilsən. Sən bacararsan. Bilmirəm, Allah verərsə, birdən bacararam. Gördüm, bacarıram, daha çox işləyərəm. Bir şey gördün ki, bacarırsan, onu çox-çox elə, yaxşı işləsən. Yox, sən beynivə taxırsan ki, mən də bunu eləyə bilərəm. Bəlkə sən Salierisən, Mozart deyilsən. Zəhər yeyəcəksən Mozartı. Bəlkə Allah Mozarta verib, sənə verməyibdir. O Salieri, Mozart əhvalatı müasir insanların əhvalatıdır. Səndə bəlkə o qabiliyyət yoxdur. Nobel üstündə belə, alimlər belə, elmi elə bilirlər ki, elm böyük bir sahədir. Alimlər belə paxıllıqdan bir-birini zəhərləməyə hazır olurlar. Çünki o mənəviyyat sferası deyil, ağıl sferasıdır. Ruhaniyyat sferası deyil, elm. Alim çox egoist ola bilər. Alim
yaxşı bir şey kəşf eləyə bildiyi kimi, məsəl üçün, qumarın riyaziyyatı ilə də məşğul ola bilir. Yeri gəlmişkən oxudum ki, bizim böyük alimimiz vardı, Lütfüzadə. Bəli. Allah ona rəhmət eləsin. rəhmət eləsin. Onun oğlu qumarın riyaziyyatı ilə məşğul olubdu. Hə, onun təhlillərini verib, o iş üzrə müdafiə eləyib, statistik analizlər falan. Bu ilə də maraqlana bilər alim. Alim mənəvi neytral bir sahədir. Ona görə qoy o insanlar, o uşaqlar özlərini xidmətə şeyləsinlər, adasınlar, həsrləsinlər. Dünyanı gözəlləşdirməyə, dünyanı ədalətləşdirməyə. Onda onların şikayətləri olmayacaq. İndi insanlar şikayətlə xəstələniblər. Bəli. Sən əgər dünyanı düzəldən bir varlıqsansa, sənin şikayətin olmaz. Sən iş yerində artıq dünyada gözəllik yaradırsan. Hə, indi iş çoxdur, Allah sənə az da ömür verib. Çox şey də tələb olunmur. Nə bacarırsan elə. 8 saat işləyəcəksən. 8 saat gözəllik yarat. Yolda gedəndə də bir gözəlliklər yaradarsan. İnsan həyatı bu olmalıdır. Çox təşəkkür edirəm müəllim. Çox gözəl mövzulara toxundunuz. Qəlbə toxundunuz hər zaman kimi. Yaxşı ki varsınız. Minnətdaram ilk qonağımız siz oldunuz. Ümid edirəm ki, təşkilatımız adımızdan davamlı layihələrimiz olacaq sizinlə. Var olasınız. Nə vaxt çağırsan gələcək. Mütləq müəllim, mütləq. Sizlə podkast çəkmək çox fərqli hissdir. Siz İqtisadi İnkişaf və Sosial Tədqiqat Mərkəzinin yeni layihəsinə baxdınız. Növbəti verilişdə görüşənədək.